Balakəndə polisin keçirdiyi əməliyyat nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan daha bir dəstə ələ keçib. Gərəkli kənd inzibati ərazisinin yaxınlığında dağlıq meşədə narkotik tərkibli bitki hesab edilən çətənək yollarının əkildiyi bir neçə sahə aşkar edilib. Rayonun Gərəkli və Mahmalar kənd sakinləri olan Rauf Muquşov, onun oğlu Osman Muquşov, Mehman Mehdiyev və Mayıl Dibirov qabaqcadan əlbir olaraq dağlıq meşəlik ərazidə ümumi çəkisi 76 kilogram 763 qram olan 130 ədəd narkotik tərkibli çətənə bitkiləri, həmçinin sahələrin kənarlarında 13 kilogram 144 qram, 2 kilogram 598 qram olmaqla qurudulmuş halda olan narkotik vasitə hesab edilən marixuana aşkar edilərək maddi sübut kimi götürülüb. Yuxarıda adı çəkilən şəxslər tutularaq istintaqa cəlb edilib. Yer ağlıma gəlməmişdi. Şitili bilirdi o. Həni şitili biz yer düzəlməndən sonra elin onunla apardıq yuxarı meşədə əkdiq. Bir nəfər doğrudu, avazıda tutmaq içərilədi. Mustafa Yerdar. 5 manam. Bəkmişdir, özümüz istifadə edənlər. Özündə xərçəlik var. 5 manam. Çox 5 manam etdim, mənədən. Aparılmış ilkin istintaq zamanı məlum olub ki, rayonda narkobaron kimi tanınan Balakən rayonu Gərəkli kənd sakini Eldar Mustafayev, Mahamalar kənd sakini Bette ləqəbi ilə narkobaron Sabir Malaxov, onun həmkəndlisi Yaşar Nəsibov, Gərəkli kənd sakini Kotu ləqəbli narkobaron Rasim Dibirov, Mahamalar kənd sakini Meşə Kralı ləqəbli narkobaron Mehman Mehdiyev meşə massivində istixanada təxminən 800 ədək narkotik tərkibli çətənə şitillərini aqrotexniki qaydada qulluq edərək içəriblər. Sonradan Meşə Kralı Mehman Mehdiyevin həmkəndlisi Rauf Muquşov ilə birlikdə həmin istixanadan 215 ədəd narkotik tərkibli çətənə bitkisi şitillərini oğurlayıblar. Daha sonra Mehman Mehdiyevin razılığı ilə Rauf Muquşov həmin şitilləri Mayıl Dibirov azadlıqda olduğu zaman ona verib. Mayıl Dibirov narkotik tərkibli çətənə bitkilərinin şitillərini Balakən rayonu Gərəkli kənd sakini narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmasına baxmayaraq məsuliyyətdən yayınmağa müvəffəq olmuş Elnur Nusalov ilə birlikdə meşə ərazisində əkib becəriblər. Əməliyyat tədbiri zamanı Omarov Akif Ziyavəddin oğlunun meşə massivində kultivasiya üsulu ilə yetişdirdiyi 26 ədəd narkotik tərkibli çətənə bitkiləri aşkar edilərək maddi sübut kimi götürülmüşdür. Hər iki faktla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılaraq istintaq aparılır. Əməliyyat zamanı Eldar Mustafayev və onunla birlikdə həmin bitkiləri becərən Bəşər Qoradiyev, Sahid Bibirov və Nail Bibirov həbs edilib. Onların digər ərazidə olan təxminən 300 ədəd narkotik tərkibli bitkinin isə məhv edildiyi müəyyən olunub. Səidə Bəkirqızı, İlkin Piranov, Space Balakən.